salam, hamına salam verirəm. Adım Rəxşan Əzimzadə, Rəxşan Əliyev. Sovet dönəmində icazə verdilər, iki lat olsun. Amma çox insanlara Rəxşan Əliyev, deyə müraciət edirəm. Xəzər Universitetinin İngiliz Ərəbli Şöbəsi üzrə bitirmişəm, dilçilik. Bədii tərcümə. Sonra Beynəlxalq Üniversitetdə Beynəlxalq Əlaqələr bölməsini Bakı İslam Üniversitetinin Quran elmləri bölməsini fərqlənməyəm. Bütün fərqlənməyəm. Bugünkü mövzumuz dilçiliyin, lingvistikanın problemləri. Deyərdim ki, biz lingvistika deyiləndə sadəcə mübtədə xəbər və yaxud nədənsə ibarət olan bir şey deyil. Hər danışan varlıq, düşünən varlıq dili deyil. Hər varlıq öz dilində danışır. Heyvanlar da öz dilində danışır, quşlar da öz dilində danışır, hər kəsə bir dilində danışır. Bizdə problemlərim için girməsindim. Dil bir mədəniyyət formalaşdırır. Dilin mədəniyyət formalaşdırmanın tərəfi cəmiyyətin bir əxlaqa ehtiyacı var. Pozitif əxlaqa, əxlaq deyilən hamı bir şey tutur. Evdə çəngəli tutmağa, kimləsə, nəsə söz demək, bunlar əxlaq deyil. Bu sadəcə vərdişlər. Əxlaq ona deyilir ki, insanın xasiyyəti, psixikası onunla formalaşır. Yəni söz, ehtiyat fondları belə deyil ki, insanı önündə deyilir. O sözünə insan idarə olur. Son 3 ildə, 4 ildə Harvard'dan sosial psixoloji üzrə dərslərinə dinləyirəm. Yəni oranın tələbəsi. Xüsusilə dilçiliklə bağlı, psixolingvistika dərslərinə bağlı çox mühazirələri, yəni onlayn üzərindən dərslər dinləyirəm, sınava getmək hələlik lüzum görürəm. Cəmiyyətdə formalaşan dil problemləri nədir? Biri Azərbaycan xalqının nümayəndəsi olaraq, yəni sezdiyim, gördüyümlər budur ki, millət paramparça olub. Bir dəstə Türkiyə daha çox tuturuyorsun, bir dəstə üzün tutub Rusiya tərəfə, bir dəstə tutub özünü Avropa müəyyən ölkələrinə, bir dəstə özünü tutub uzaq şərqə, bir dəstə özünü tutub isə Tam Amerika. Və hər kəsən öz dilində söz bazasında sözlər formalaşdırır. Halbuki bir söz eyni mənada gəlməyə bilər. Eyni mənada gəlməyə bilər. Və o xalqda nəsə formada versə, bu da hamısı gəlir bura. Hesab edin ki, hər əlimizə demişik ki, gedin oradan buradan, kimin əlinə keçib gətir bura təkib atın. Və bir millət formalaşır burada. Millət intellektual insan kimi deyirlər bu günlərdə. Sözlərinin yarısını Rus, yarısını Azərbaycan deyənə oxumuş adam deyirlər. Yəni, bu adam sözün qarşılığını tapa bilmir, sözün qarşılığını tapa bilmir. Məcbur oldu, türkçə dedi. Yəni, mən o qədər intellektualım ki, yəni bunun qarşılığını tapa bilmədim, məcbur oldu, bunu türkçə verdim. Və yaxud da ki, ingiliscə verdi hansısa sözü. 7-8 dil bilməmə rəğmən, mən gördüyüm poliglotların heç biri bu cürlə danışmadı. Hətta mən bir çox yaxından tanıdığım, çox yaxın bildiyim adam var, 26 dil bilir, bu adam öz dili Rus dilidir, ana dili Rus dilidir, bir dəfə də olsun əcnəbi dillərin birindən istifadə edilmədi. Özünə həqarət bilir. Deyir, heç kim mənim anamın dilindən, yəni mənim anam çağırdıqdan mənim üstüm deyil. Yəni, anam mənə əziz bilir, bu dildə böyüdübsə, yəni mən bu dildə böyüdübsə. Sadəcə o dillər mənim ixtisas sahəmdir, çoxluq bilirəm, çoxluq mütəlləyirəm. Çalışalım, cəmiyyətdə bu tipdə insanlara qarşı aqresiyalarımız olsun. Çünki
On ağırlandığı neçə illərdən sonra tələbə olanda, araşdırmacı olanda yəni dil çox da sadə bir şey deyil. Kimsə burada şirin sözlər öyrənir, kimsə acı sözlər öyrənir, kimsə alqışlar, kimsə qarqışlar öyrənir. Və insanın beyni formalaşır bu sözlərlə. İnsanların beyni o qədər formalaşır ki, rənglər belə onlara təsir edir. Yəni sözlərin nəticəsində millət qarqabaya da giyinir. Alalıban giyinən insanın da sıqqəri baxılır. Necə? Çünki sözlər olaraq qarqabaya giyinir. Bizi idarə edən söz, inan, yəni bizə qəribə gəlsə də belə. Çünki həqiqətən bizi sözlər idarə edir. Söz bizə deyir ki, gül, ağla, fikir ver, reaksiya ver. Sözün dərinlikləri insanı uzaq məsafələrə bilərlər, düşüncəsizliyə apara bilər, düşüncənin tam ortasında dayana bilər. Bu nədir? Bu sözün gücüdür. Allah Füzuli rəhmidir deyir bir sözü, ehya doldu səni xabi əcəb. Yəni, sözə ehya verməz, söz səni diriltməlidir. Ona görə cəmiyyətdə elə bir dil formalaşır ki, fərq yoxdur. Mənə görə cəmiyyət o deməkdir, Azərbaycan 7 milyon insanın gəzdiyi bir yer. Cəmiyyət 20-30-50 nəfərin arasında fikirli rahat səviyyədə paylaşdığın bir topluma deyilir. Yəni elə dildə danışırıq ki, məsəl üçün şərt olar, bu dindarların arasında, qeyri dindarların arasında eyni dil yoxdur. Yəni düşüncə dili yoxdur. Eyni dindarlarla öz aralarında parçalanmış bir təbəqə olan arada ortaq bir dil yoxdur. Eyni anda tam başqa cürə, məsələn, tam biri solçu olarsa, biri sağçı olarsa, onların ortaq bir danışdığı bir dil yoxdur. Yəni, fikrimi ifadə etmək, o deməkdir mən danışıram. Fikri ifadə etmək, o deməkdir mən danışıram. Yəni, bunlar parçalanmış bir cəmiyyət. Parçalanmış cəmiyyəti formalaşdırmalıdır da, millət hamı bir nəfər kimi, bir nəfər kimi çalışmalıdır. Öz dilində kamil bir səviyyədə danışsın. Rus dillidirsə, yəni bu adam millət olan rus dillidirsə, o adamı öyrənir. Öyrənəmirsə, ya Azərbaycan, ya Rusca danışmasın. Bir dildə danışsın. Və o insanlara qarşı aqressiyası olsun ki, bu adam mənim dilimdə, yəni mənə həqarət edir. Siz bunu ingilislərin içində görəcəksiniz. Siz bunu rusların içində görəcəksiniz. Siz bunu ərəblərin içində görəcəksiniz. Hətta burnumuzun uzunluğu olan İranda da belə görürsünüz ki, İranlar şovinistdir, farslar şovinistdir. Türklər qoymurlar danışma. Türkün bir parçası burada. Biz danışırıq öz dilimizdə. Fars öz dilini sevir. Niyə görə şovinist olur? Rus öz dilini sevir. Yuxarıda ləzgilər var. Ləzgilər də öz dillərini sevirlər. Sən sevmirsən demək, o demək deyir ki, onları sevmirlər. Bizdə sevgi olmadığına görə, hər şeyə barmaq arası baxdığımıza görə, belə bir cəmiyyətimiz formalaşır. Ona görə hara gələndə bir dil dindirirsə, mən bir nəfər tanıyırdım. 4 dənə dil öyrənirdi ki, işə düzəlsin. Buna dilə əsl körlülük. Yəni bu adam bilmir ki, o öz başının üstündə dayanan bostlarını, öz sahiblərini necə də razı salsın ki, bu adam 4 dənə dil bilir. Dil biləndə nə olacaq ki? Yəni bu dili bilməkdə dil bir şey formalaşdırmayacaq. Sən dil bilək ki, bu işi buradan götür, bura apar kənar. Buna görə düşüncə lazımdır. Heç bir türk məsələn, Türkiyənin hansısa tam Samsun dağlarından düşüb gəlib adam, görsən ki, bir dənə dil bilir, işi verirlər ona. Mənə işi bilməkdən ötürü, icra etməkdən ötürü, işi başarmazsan, dili deyil. Millət hamısı daraşıb dil öyrənməkdir. Dil bir vasitədir, müəyyən bir ədəbiyyatı, müəyyən bir kitabxananı oxumalıdır. Amma bir idarədə işləməkdən 6 dənə dil öyrənməkdir. Bunu heç bir istifadə edəməkdirsən. Yəni, o səviyyə qoyduq ki, insanlar günü-gündən hər istəyə artır ki, mən nə qədər dil öyrənim ki, məni işə götürsünlər. Çünki o xəstəliyi mən qoymuşam danışsınlar. Öz sosial şəbəkələrdə, Facebookda, Twitterda paylaşdığınız fikirlər, sözlər çalışın %100 Azərbaycanca olsun. Dil bu cürə formalaşır. Əfsus, mən indi ingilis, ərəb dil mütəxəssisi kimi İngiliz dilinin dil söz fondu 600 min ana söz fondu var. Yəni əsas fond sahibi 650 min. Azərbaycanda bilirsiniz, yəni təxminən 54.600. Yəni 65 min olsaydı 10% edirdi. Ona görə tərcümə edənlər çəkirlər.
Azərbaycanla kinolar dublyaj olunur. Cəmalbaşı televizyonda nə salmalı? Ələ salınmalıdır. Çünki millət o qədər düşüncəsiz bir səviyyə gəlib çıxıb ki, hətta bir real olan bir şeyi, real olan bir şey gülür. Məsəl üçün, özüm adı deməyəcəm. Kompüter yanında belə bir alət olur. O alətə toxunduqca o sənə işarələri göstərir. Onun adı nədir? Yoxsa hamı da güldü. Mən belə dedim onun adını. Rusların mı iş dediği, İngilizce Ruslar buna mouse dediği. Bəli, İngilizce buna mouse deyir. Rus buna mış deyir. Fars buna fare deyir. Türk buna fare deyir. Azərbaycanlı dört tane adam sanır her şey deyir. Niye yok? Tanır. Çünkü beynində bu sorun kalıp, kerem ki mış şeyde, kətdə o gördüyü sandı elə. Çünkü sözün içerisinde anlamını sen dolduracaksın. Bizim millet elə gözləyir ki, elə bir ki, alim nəsə yazmalı deyil, köylə psixologiyası da. O nə desə, mən də ona deyəcəm. Xeyr, dil məndən formalaşır. Selfie nədir? Kim bilir? Selfie, öz çəkimdə. Ya, insan onu tutur, öz özünü çəkin çəkin. Bunu elə bilirsiniz ki, İngiltərədə hansısa bir dil fondunda kimsə oturmuş sözü filan deyil. Alıb küçədə bir nəfər gedib, o üçün öz özünü çəkin. Bu nədir? Məruz çəkinimdir. Hə, hə, belə oldu, PR olundu, yayıldı. Bütün dünya bilir artıq. Sözü o yarattı. Növbəti, indi bu dəqiqə Tom Webster'a, yəni şeyə görüm, köklü söz fonduna, məsələn çox, və əsasən Webster daha çox belə sanmalı. O lüğət fonduna görüm, görüm self söz tanımsız yox. Növbəti 5 ildə, harsa bir 2 il, 3 ildə çıxıb da, 2 ildən sonra o Webster'ın içərisində açıq, görəcəksiniz o söz olur da var. İngiliz dili fondu, yəni belə lüğətdə, hər 5 ildən bir təzələnir. Azərbaycan dilin, yəni izahlı lüğəti, Aklında da 61. yılda çıkıyor. Yani 50 yıldan biraz çok. Tesavvür ediyoruz. Biz ne demedik? Yarın əsrdə ki, bu söz inkişaf, bu dil inkişaf eləmiyor. Yani aklını defa ortalama sizin atanızla yaşadığı o sözler. Arxeak dedim ya onları, bir dil ölme yüzüdü. Degradasiya seviyyəsindədir. Niye göre? Çünkü eləmürük, tələb eləmürük, cəmaatdan durur. Çünkü bu xəstəlikdir. Bir insan baxır, Türkçə baxırlar, tərcüməsiz əla, mənim ingiliscə baxırlar əla. Bəlkə öz dilində də istədi. Görüm sən bunu hansı bir ölkədə eləsən, sən məcbur olacaqsan, öyrənəcəksin. Avropada bir çox ölkələrə gedirsən, orada bir məktəb ortalama 4-5 dil Avropa xarici dil keçirlər onlar. Yəni uşaq tam İtaliyada oxuyursa, məktəb adı məktəbdə, o həm o yaxın olan alman dilini öyrənir, ingilis dili, ispan dili öyrənirlər bunlar. Amma demək deyil ki, bu adam ispanlaşır. İtalyanca bilir, öz ana dili İtalyandır. Amma əlavə dilləri də bilir. Məndən olsa məktəblərimizdə fars dili mütləq qoyaram. Fars dili, gürcü dili, erməni dili. Çünki sən qonşularımın dilidir. Sən dillərini bil. Sən bilən tam rus dilidir ya hansı Avropa dillərindən biri varsa, onlar da olsun. O deməkdir ki, sən get erməni dilini öyrənmək olar, get erməniləşkin. Millet bu cümle başlıyor çünkü, aha demeli Ermeni dünyada da Mehmet gibi Ermenileşecek. Hayır, dili bilgi ne? Nece ki Ermeni mekteplerinde nasıl buradan kesilir? İran'ın özünde səhv etmemesi yettiğe yakın dil öğretilir. Yani Arab dili koydum qırağa. Hansı yerlerle ki, o, yani böyle şəriyyət ölkəsi olduğuna göre değil. Çünkü onun 6'ya yakın ölçeyle Arab dilli münasibətlər var. İraqla var, Suriyayla var, Bahreynla var, Qatarla var, Dubayla var. Yox, həm sərhəddir. Su sərhəd zonalarını bölüşürlər bunlar. Dubayla var. Bunlar bölüşür, ona görə bu qonşumun dilini bilməliyəm. Görürsən, bizdə ona qarşı bir reaksiyamız yoxdur. Olmadığına da görə, günü-gündən ölür cəmaat deyir ki, türkçə oxuyum mu, yoxsa ingiliscə oxuyum mu, yoxsa rusça oxuyum mu, yox, tələb edin. Cəmaat özü formalaşdırsın. Oxuyun, araşdırın, sözün gücünü insan verəcək, nəinki hansı bir lüğət fondu. Allah özüm, hamısı indi ali savadlı insanlar. Birinci ədəbiyyat yaranır, yoxsa qramatika? Ədəbiyyat. Ədəbiyyat. Şifahi ədəbiyyat formalaşır, sonradan ona müəyyən qaydalar qramatika verir, yəni dilçilik sormuyor. Siz şifahi ədəbiyyatsınız da, niyə görə biz tarixə baxırsınız? Siz də şifahi ədəbiyyatsınız, siz danışırsınız, söz yaradın. Yani illa da filan şəkilçilərimiz bu, sözlərimiz bu. Sözdən söz yaradım. Ben İngiliz oturup fikirləşir ki, kimsə onu söyləyir. Bir söz fikirləşir, məsəl üçün,
Bunları ne deyilir indi buna? Böyle bir cihaz var, elde tutursan böyle bilirsin. Ne de onu? Tablet. Tablet, bile bile onu. Adın tablet. Tablet sözünün mənası bir şey ne demeli? Derman. Hayır, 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 hayır. O, Rusya'da. Ha? Kvadratlar. Löffeler. Bu söz Tövrat'ta keçir bu söz Tövrat. Musa'ya gelen, Musa'ya gelen lövhelerin adıdır. Lövhe. Dünyayı piyara elədiler, bunu eləmədiler. Çok çok gitmeli. İlla da bir şey lazımdır. Bir söz edirsən, içersin, doğru anlamda verirsin ve dünyayı yayıyorsun. Ben demiyorum dünyayı yayıyorsun. En aşağısında bu ülkeye mene göre bir üç defa artılama söz ihtiyatı var lazımdır ki. Söz ihtiyatı artsın. Söz özüz küreşin evveli mesela için vardı. Latın sözü, somazı, Türk sözü, kavuşturun bir tezi bir anlam veriyor. Neyse ki, mesela için evveli tutan, mesela için hamam sözü, Ərəb sözüdür, xana, fars sözüdür, birleşir, dolu hamam xana. Məsələn, biblio xana deyimdə, nə var ki burada? Kimsə gəldi məndi, biblio nədir? Orada oxunan bir şey. Keçmişdə, məsələn, kütüb xana deyirdilər. Sizin babalarınızın ortalama deyirəm. Yaş dönəmində olan insanlar kitab xana demiyor, kütüb xana deyim. Və rəsmədə bizim olub, sonradan çıxardılıb. Kütüb xana, əslində kitab xanadır. Yəni, kitab təkdi, xana sevi. Kitab evi deyil, kitablar evidir. Köşklər elə deyilədi, kütüb xana. Hə, yəni ki, əvvəllər bu cür nə olub. Yəni, sözümüzə özümüz qiymət verməliyik. Yazıları bu cür təşviq elətdirməliyik. Kimsə bir dənə sözü elədi, mediyada payladı, PR sözünü dedi, dur deyəndə, irəli sürmək. İrəli sürmək sözü olanla bəhəm ayıb oldu. Yəni, buradan başlayır. Yani insan reaksiyonunu bildirir mi? İçerisi viruslarla dolu. Bizim çektiğimiz derslere göre orada 15 tane pozitif sözler var ki insanı idare eden bütün cemiyeti onunla değişen. 15 tane söz. Onlar təqdim olunsun. Tercümeler olsun. Şimdi yəqin sizin sahəsidir. Ama burada tercümeçilerin böyle bir rolları olmalı. Tercümeçi dili bilirsən çok güzel otur yine yaxşı bir kitabla gel. Millet okumak istiyanca bilmiyor musun? Burada dilçilərin və yazıçıların harada kimi günahları var. Sovet döneminin çox gözəl perspektivi o idi ki, dövlət seviyyəsindən bunlar, bunların məvacibləri, bunların xərcləri qarşılanırdı, bu işlər qarşılanırdı və onlar da başlayırla araşdırma edilmək. Çünki cəmiyyət sosial durumdadır, müharibə tipli deyil, kimsə kimsə üstünlüyü yoxdur ortada. Çünki rəqabət ruhu yox, rəqabət deməkdir, rəqabət başqa, rəqabət müsbət görünür sözdə. Şey adına düşmənçilik toxumu yox idi. Çünki bizdə rəqabətdir düşmənçilik toxumu. Necə eləyim ki, ondan artığa keçim. Yəni müsbət mənada yox. İstəmirəm ha. Mən istədiyim o deyil, mən keçim qabaq, o keçməsin. Hansı yolla olursa olsun mən ondan irəli keçim. Elə bir toxum var indi. Amma o dönəmdə belə bir toxumlar olmayıb. Yəni cəmiyyət normal bir növ sosiallaşıb da, hamı bərabərləşib. Kommunal olub. Kommunist deyirəm mən. Amma sol yükümlü bir insanım, yani sola daha çok yakınım. İnsanlara çok teşvikat olurdu, insanlar yazsın, yaratsın, keşifler eləsin. Bu insanın iç dünyasıydı, bu olmalıydı. Ama bu günleri yoktu, bu günleri insanlar birbirine düşmən sanan, fikirlərində onları düşmən yaradan, belə bir tipli kitablar bırakırlar. Bu kitablar bırakıldığına göre de insan bilmir ki, necə formalaşır, oxuyurlar mesela kitab. 1000 tirajdan 4-cü dəfə çap olunan tutalım, Bozun 50 çaları. Cəmat onu sevə-sevə də oxuyur. Və cəmiyyətdə ona qarşı bir aqresiya da görür. Onun içərisində oxuyanlar, yəqin ki, kimsə oxuyur onu. Yəni, aydınlıqda mən yəni, təfsilatdan gedim. Yəni, ona qarşı bir aqresiya da yoxdur. Əslində, sözlər insanı, o sözlər insanı formalaşdır. O formalaşdırdığına görə cəmiyyətdə o tipdə də yeməklər tapırsan. Əgər kitab insanı formalaşdırsa, vay o gündən həkim ucuna formalaşa. Səni ömür boyu edəcəm ki, məndən asıl olasın. Ömrü boyu edəcəm məndən asıl olasın. Çünki sən sağalmamı istəməyəcəm. Psixoloq da ucuna edəcək, sən məndən asıl olasın. Başa düşürsən, ona görə söz insanı formalaşdırır, onu elə bir öz işində tətbiq edir. Müəllim də ucuna edəcək ki, bu tam ahirət günü bilməz sonra. İdmançı da edəcək ki, heç kim bundan öyrə keçməz sonra. Yəni, belə bir cəmiyyət formalaşır, sonra deyirlər ki, nəyə görə biz pisik?
ne insan hepsi onlar? O cümleler. O cümleler senin kimliğini formalaştırdı. Sen de neticede geldin bir insan oldun. Ona göre hamı, neyse kitap okuyorsan, neyse kitap okuyorsan, çalışan yerde özünü formalaştırsın, itirazını bildirsin. Hiçmesin bildin mi? Millet gelen giden hamısı şeydi adınadır. Statement, söz, fikir, ifadeler paylaşırlar Facebook'larda. Ve itirazlar diyor ki, yaxşı sözler. Onun diskusiyaları gider, onun müzakirələri gider, onu önü çekerler, onun hakkında flashmoblar olsun, olsun. Ama tek ki diyanlan olsun. Çünkü dil senin hayatındır. Demi göz burada çünkü. Ben çok hürmet veya da ki kıblemde diyanan kitablardan biridir Yunus Emre. Çünkü insanın iç dünyası ömründen bile geçmesine bakmıyor. Gelen zamanla vermiş. İçerimi zamanlaştırır. Okuyor. Okur, millet okusun, Füzulü'nde okusun. Senindir, yani o senden rahatım. Ramiz Öşen de okusun, Sabir de okusun, Hüseyin Cavit de okusun. Millet misal seçebilir. Yani biz o cümle dilenci değiliz ki, Avrupa'nın karşısında elimizi böyle atsak ki, ne olan da bize biraz fikir paylaşın. Fikir var, sadece tozunu silip ortaya çıkma lazım. Yani ben söz, şey okumasız, Örteni okumasız. Örteni. Örteni mesela çok. Bir şey razı varsa diz çekiyor. Değil mi? Ben adamı diyemedim. Yani var, o medeniyet değil mi? Sadece tozun silmeli ya. Ve çıkmalıyım ortaya. Çıktıkça güzel söz ihtiyatım emine gelecek. Söz ihtiyatım emine geldiyse insanlar dediyse insanlarla tebessümle danışacak. Ona göre her bir cümlemde bir tebessüm ortadaysa normal olacak. Ay menem falan diye falan diye beni sıkırla ben falan olacağım. Bunlara bir fikir verin. Yaxşı sözlere fikir verin. Yani o yaxşı sözlerim beni narahat edersin. Ama değersiz insan sözü beni narahat etmemeli. Çünkü değersiz. O adamlar var ya, bugün ne varacak? Herkesin öz bildiğini eylesin. Onun da icazı verin derlerdir. Çünkü öz bildiğini eylesin. Her bir insan yaxşı insan sözünden ibret götürmeli. Pis insan sözlerinizin kulağı ardından vurmalıdır. Bəli, çünkü o değersiz insan. Değersiz insanı necə tanıyacak? Onun rəftarı, davranışları. Davranışları mən deyəcəm necə tanıyacak insandır. Yani bunu biz kətlərdə silə bilərik. Bunu şəhərdə də, bunu universitetdə də, qonşuluqda hamı da silə bilərik. Ona görə mən narahat etməməlidir. Sözü problem deyəcə narahat etməməlidir. Ona görə cəmal istədiyini eləyir. Kimsə kiməsə ağır-ağır sözlər deyir. Kimsə kiməsə təhqiramı sözlərlə yanaşır və böyük bir xaosda və hamı çarxıdır. Bizim millət belədir. Fikir verin Facebook'da, hamı belə şeydir. Belə milləti kim, belə hərəkəti kim eləyir? Ancaq Azərbaycanlılar. Azərbaycanlılardan bir Məhman adı. Məhman adı Musadır. Çünkü lılar artıq, lılar sözü böyük bir məfhumu ifadə edir. Orada mənim, yəni mənim böyük başa çıxan anamdır ki, dəyər verdiyim insanlar da gedir. Neyin ki, bu tipli insanlar eləyir. Tipini təyiniyorum. Lılar meşhur olmaz. Lılar böyük. Hamın anası, ən aşağısı onun əzizdir. Yani, yəqin ki, yanlış demədim. Düz deyil. Ha, burada ağrıncısına, vaxtımız var da yəqin. Burada bir ara bir dəstə insan vardı. İndi də var. İndi əfsus ki, onların fəaliyyəti ölüb. Yəni, sözlərinin effektivliyi ilə bağlı idi. Bir dəstə yarandı, ərəb-fars kəlmələrlə protest elə yaratdılar. Onlara qarşı şüarlar səsləndirdilər, lazım deyil, biz təmiz türkük, bu türk falan. Gözü, buna deyilər təəssüb keçdik. Təəssüb keçdiyin adı forması qulağı, burnu olmur. Dil fondumuzun 75%-i Azərbaycanın dil fondunun 75% ərəb kəlmələrdir. 75%. Bunu mənim müəllimi Ağım Saxundov deyirdi. Yəni adı əgər sunmağansa, yəni mən dedim ki 15% fars kəlmələrdir. 5% alınma sözlərdir. Və bunun yerdə qalanlar da öz sözlərimizdir. Öz sözlərimizdir.
Bunun səbəbi o demək deyil ki, ərəb istilası oldu, Babək başa gəlmədi bunlar da, bu uzan sözlərdir. Yəni, belə deyə də, bu nədir? Bu nədir? Dəftər. Bu nədir? Yəni, bu ərəb gələnə qədər bizdə vərəq olmuyor, dəftər olmuyor. Aslında bilmirəm, bəlkə olmuyor. Yəni, yaxşı getdim. Bu nədir? Hə? Kitabın üzü. Nə deyir ona? Cild. Kitabın cildi. O, burada olur ha. Bu nədir? Allah, səhifə. Həmən bilə biləcəyəm. Burada olur ha, bu afir səsi. Mündərəcə. Yəni, bu ərəb yox idi, yəni bizdə belə sözlər yox idi. Yəni, ərəb gəldik, yəni biz şey idik, heç nə yoxdur. Göydən düşmüşdük, biz danışa bilmirdik, yəni. Sadəcə, Şumer dilləri, biz qədim Şumer dilində danışırıq. Şumer dilləri Sami dil topuna çox yaxandı. Olduğuna görə, bunlar bir ortaq bir dil olur. Yəni, İslami sözlərimiz arta bilər ərəblərdən sonra. İslami sözlərimiz arta bilər. O da cüzü, hamısı deyil. Artsaydı, onda görə Farsların sözü daha çox artmalıydı. Çünki ömür boyu, yəni ərəblə gedib İranın içərisində oturdu. Daha çox onlardan biliyorsa artmalıydı. Söz, ərəb, fars kəlmələri çoxdur, olsun. Gedin, ərəblə latın kəlmələri bilərsiniz, təzə sözləri yox. Yoxsa ki, biz ancaq mümkünsün. Yəni, Allah sözü deyimizə, o ərəbində mən Tanrı deyəcəm. Əvvəl Tanrı tengiridir. Əgər laf dərinə gəlsək, tengiridir. Gök tengiri. Yəni, böyük. Tengiri bilirsiniz, nədir? Gök. Gök bilirsiniz, nədir? Gök bu ərəndə böyüdü müydü? Yox, göy deməkdir. Gök tengiri. Gök şey deməkdi, uca deməkdi, əl çatmaz deməkdi. Tengri. Mete xan eşitmişsiniz? Türklərin peyğəmbəri olub. Deyir, mən ona gök tengri deyirəm, ona zəvran deyirəm. O anlaşılmazdı, mən onun uğrunda çalışıram. Mete xanın məşhur sözü. Biri İxlas surası deyər, ərəblər. Biri belə deyər, gök deyəndə əl çatmaz deyək, yəni uca. Gök sözünün mənası bu. Yoxsa bu olmasın, bu olsun, fərqi nədir? Sözü artır. Nə üçün İngiliz, Fransızdan da götürür. Hind-Avropa məhşəlidə, German qurqun Hind-Avropa məhşəlidə. Oradan da götürür, Latından da götürür, Fransızdan da götürür. Yəni təəssüb keçdiyi yoxdur. İnsan təəssüb keçdiyi öləyəndi problem. Necə oldu? Spagettini götürdün sən, pizzanı götürə bildin, yeməyi de yiyirsən de bu qidanı. Bu sözlər de qidanı, şimdi götür ki, sən böyüdəcək, yəni qorxusu yoxdur. Amma buna qarşı aqresiya, ancaq türk olmalıdır, ancaq Fransız olmalıdır, ancaq müsəlman variantı olmalıdır, bu problem yaradacaq. Və yaradırdı, cəmal kitabda yaza bilmir, filan da eləyə bilmir, gedə də bilmirlər. Türklər o təəssüb keçdiyini haradasa Atatürk'ün dönəmində yıxa bildilər, yıxdıqlarına görə bir çox yazçılar çıxdı ondan sonra. Çünki Fransız kəlmələrini aldılar, onu aldılar və inkişaf oradan olur. Deməli, təəssüb keçdiyi qoy, o yekə başlıq deyim adını, nə qoyun ki, mən bundan başqasını istəmirəm. Gör, nə adı qapılar açmaqda sadəcə? Yoxsa ki, mən sənə çox... Yox, biz ərəb, müsəlman o, ancaq ərəb kəlmələr olmalı, yox. Sözə ehtiyat fonunun bu olaydı. İngiliz dilində o qədər sözlə bir sözün, məsəl üçün, ifadə etmədiyini tanımıyor, o qədər sözləri var ki, hər bir hərəkətin sözləri var. Bir dənə İngiliz dilində, ərəbdə də bu cümlədir, Rusda da bu cümlədir, o nəyə? Çünki limit bilməyiblər. Sözlə git, yıq gələn. Necə palpatanı götürürsən, bizim sözünü də götür gələn. Yaxşı sözdürsən, görsən ki, bu çox yaxşı olası ifadə etməyi, elə gələn. Mən işitməm ki, son dönəmlərdə kimsə üçün ki, çap qurbusu üçün, az printer, fləşka. Yəni, buna qarşı... Yaxdaş qurbusu. Hə, bu formalaşmalıdır. Eləyəm də, məsəl üçün, məndən olsa cəmiyyətdə bir insanlar olmalıdır. Şəxsən mən ucunda insanları acılıyıram. Azərbaycan dilində danışın, mənimlə qarşı, yəni Azərbaycanlıdır. Danışın, çünki bu insan bir-iki yarım-yarımlı din lazımdır. Mən onun köləsi deyiləm. Deyindim ki, xarik edin, belə bir də danışmıyor. Necə ki, ictimai yerdə tüpürmək nə deməkdir? Pis görsənir də. Niyə görə bu ictimai bir dil olan bir şey yarım yamalaq olsun?
Yani o fergına, yergin mi izah edebilirim de size. Ya aydın bir dil, yoksa ağır değil. Ya bu şeylere karşı agresi olmalı ki, mən ictimai, yani sen mənimle danışırsan. Çünkü fikir bölüşülür biz. Fikirlerimiz düzgün olsa, sözlerimiz düzgün olsa, normal olsa. Bu 70% esasen şeyin üstündedir, xalqın üzerindedir. Yani adi sıravi insanlar. Bəli, yerdə qalanlar ise mütəxəssis səviyyəsindən, tam riyaziyyat ve informatik kompüter sahəsi üzrə olan insanlar öz sahələr üzrə sözlər yaradacaqlar, dilçilər eynə, filosoflar eynə, psixologlar eynə başlayacaq. İnsanlar elə bildiyi danışı bir-birinə başa düşə bilmir. Eynən, hansısa bir 100-120 il bundan qabaq dəli kür oxumusunuz. Həmin film seçilən. Ya, bildim, hə. O dəli kürdə bir yer var, şeydi adı nədir? Məktub gəlir oğluna, arvadı başlayır öpməyə. Öpəndə deyir, yaxşı ağlama, axşama oxuduraram onu. Millət bu günlər ona dönüm. Yəni, darıxma günlər. Yəni ki, mənə elə bir söz deyilmək, mən başa düşəmirəm. Bir nəfər tapar, oxuyar bizə. Yəni, problem həmin problemdir. 100 il bundan da var, 120 il bundan da var. Hansı dərd deyilsə, indi həmin dərdə yaşıyorum. O dönemdə elə bir bəylər yox idi, o dövrdə bəylər də vardı. Avropanda gəzirdilər, şey edirlər. Amma onların belə bir ağrı sancıları yox idi. Qayğıları yox idi. Bəli. Vallahi billahi, 100 il bundan qabaq rəhmətli Sabir həmin dönemləri yaşadı. Ne bir 1911-də dünyasında yaşayıb. Yəni 115 il bundan qabaq Sabirin yanına keçirdi. Həmin bu günlər sağ olsa da bu dərdlərdən danışacaq. Demincə dil hocam, demincə dil hocam, amma dilimizə desək, şey, hörməti qoyun, saxlayın. Buraya tərbiyə olunmalıdır, deyir ki, bağdar ilmi insanları. Yani bu dildə danışaq. Danışdırdıqca siz formalaşacaq. Conversation klublar təşkil edirlər, ingilis dilinin öyrənməsini ötəri. Əleyhinə deyiləm. Amma bir nömrə Azərbaycan dilində danışıq klublar olmalıdır. Səmim sözümdür. Onlarda, neçə illər onların içində böyümüşəm mən. Onlarda İngilistanın özləri üçün conversation klubları var. Yəni, söhbət klubları, nədir o? Müəyyən bir kitabı götürürlər. O kitabı deyirlər ki, çox xahiş edirik. Həm yazıcı yaxşı olar, həm özümüzə. Məsəl üçün, təzələcə hansı kitab çıxırıb ki? Burada hansı kitab var? Anasoz. Malcolm X. Götürürük, onu oxuyuruq. Gələn həftənin bazarına görə onu müəyyən hissəsini bitiririk, başlayırıq müzakirələr. Həm fikir mübadiləsi gedəcək burada, həm yazıcı biləcək ki, harada səhvlər bıraxır. Və üçüncü dəfədə həm ona biz insan olaraq kömək edir. Çünki o evinə pul apardısa, deməli biz də apardıq. Çünki o bizdən bir parçadır. O az olandan biz də az olacaq. Apardı o evinə, o da üzərində işləyən oldu. Mən də üzərində işlədim, mən də inkişaf elədim. O öz sahəsi üzrə inkişaf edir. Mən də intellektual olaraq inkişaf edirəm. Yoxsa gələ deyək ki, ya türklər daha qəşəng deyirlər, öyle bir şey yok. Biz deyirlər. Ya rusların sözü ihtiyat, hər şey üçün var. Bizdə də var o. Sən üstünü örtmüsən, ona görə onun qədrin, qiymətini bilmirsən. İşte 90 əsr müqaviləsi neçə dəyə də kəsilir? 94-cü. İnqilablar Azərbaycanda asan başladı, yəni Sovetdən qırılmaqdan əvvəl, Sovet İttifaqı. Mən bilə bilərəm, yəni sual edəm. 88-də Azərbaycanda vəziyyət çox, yəni mənim 79 təvəllüdüm, mənim yaş dönəmi olan insanlar onu bilirlər. Biz talonla yağ alırdıq, ət alırdıq, çox ağır idi Azərbaycan vəziyyətdə. Neft satılmırdı. Mən gün kimi yazım dedi ki, insanlar əllərində gedirdilər, növbə tuturdular ki, hasansa benzin olacaq, maşına döküldü bir sürəcə. Yəni, belə bir dönəm, ağır dönəm. 94, pul hələ əmin dəqiqə gəlmədi, yəni ona bir-iki il sonra gəldi. 88, o da şey, 8 ildən sonra, 8 ildə biz neft satmadık, amma millət yaxşı qonalardı. Yəni, belə-belə getirir. Yəni, illa da filan şey olacaq, filan şey olacaq, filan şey olacaq. Deməli, olan resurslarımızdan istifadə edəsək, biz super millətik. Adam cəmat edir, neft qısarsın, onun üçün heç neft yox ödəyinir. 92-ci ildə, 93-cü ildə bu 28 mar metrosuna bağlı təsəvvüz eləmədiyiz bir kefesi var burada. Oranı görsəniz, sonra metronun düz çıxış qabağı,
Her gün səhsa saat 5-də süpürgəçilər gəlirdilər, bir maşın zibil gördülər. Hər gün. Çünki insanlar orada ticaret edir, orada batırdı, istərsən yerlər batırırlar. İndi əllərində nə kimi şeylər varsa düşürdü yerə. Bunun bir təmizliyə ehtiyac vardı. Hər gün cəmal bir-birinlə dolanırdı. Hamı. Həmin dönem bile demiyorlar. O insan psixoloji olarak neft almasa falan şey olmaz. Xeyr, mən gedəcəm, kömək edəcəm, o satdığı kitab alacağım, yemeği önəm verməyəcəm, falan yerli yemeği yemişəm. Kitab mənim yeməyimdi. Gedi, aldım yemeğimi yedim, ağlandım, ruhlandım. Həm ona teşekkürüm, həm də mən ruhlandıysam çok güzel bir pozitif eve girdim. Eve pozitif girəmsəcəm. Evde başka cür olacak. Eğer sizin söz ehtiyatı zaman formalaşıldığında baktığınız filmler değişecek. Menü, laruz değişecek. Gardırobuz değişecek. Hamısı değişecek. İnan. Sözler sizin hayatınızı değişecek. Ahırda bir tane bu sözümü de deyim. Hamıya tövsem budur ki hamıya karşı sevgi duygularınızı açın. İnanın ki, bu dillə çox insanlar dəvət edirlər. Dil insanı, bizdə bir misal var. Şirin dil insanı haradan çıxar da? İlanı haradan çıxar da? Bəli. Yəni, çox zəhərli bir insanı, çox zəhərlə tökən bir insanı, onun öz qəlbindən çıxar. Yəni, ilan bəhanı, ilanla heç mi danışmıyor? Yani çalışın %100, böyle bütün varlığımızla. Gedin, kitab alın, pulu kitaba xərcləyin. Pal paltar dəyişkəndir. Harun Əvrəşi de şimdi söylüyoruz. Ərəb xəlifəsi. Bəhlul Dağnəndə necə? Bəli, kardeş olur. Bəhlul Dağnəndə tarixi şəxsiyyət olaraq Cəfər Sadiq, Şiyələrdə 6-cı imamdır. Onun çok yakın bir silahdaşıdır. Sirdaşı. O dönemde böyle bir tepkiler vardı onlara. Neyse, ben o siyasi şey demek istedim. Bəhlul Dağnəndə gedir bir gün hamama. O vaxtı böyle evlerde hamam yoktu. Hamam mərkəz bir şeydi. Necə məsid mərkəz bir şeydi? Hamamın mərkəz. Gedir hamama. Cuma akşam oldu. Bəhlul da gelir hamama. Hamam şeyden vurur koltuğuna gelir. Gelende durur deyir ki, şey lazım. Dedilər, xəlifi içərdədir. Deyir, ne olsun xəlifi içərdədir? Deyir, xəlifədən bir dənədir. Deyir, mənim de ikinci tarif edib, söz gəlirsin, mənim bir dənədir. Ne olsun ki, gözüm bir dənə. Dedim ki, Bəhlul da gəlir. Bəhlul utan, qorxurlar, xəlifədir. Deyir ki, xəlifə sağ olsun, bəs bir nəfər var, inad elə olur kimi istəyir. Deyir, nə deyir? Deyir ki, xəlifədən bir dənədirsə, mənim de bir dənədir. Deyir, içəri xüsusi cəhquzi deyil, indi cəmatın bir arasında. Yəni, oraya gidilib, o suyun olan bir yeridir. Gidilən çərqöz. Bəhlul ondan soruşur. Deyil, hanı tazını? Deyil, otaqda. Deyil, bəs xəzrin var. Hanı, hanı, deyil, hamısı var. Belə baxır. Deyil, sən heç qiymətin yoxdur ki. Xəlifə səbləşib durur ayağa. Əynində özüsən fitəsi vardı. Deyir, oğlan məni bazarda satana neçəyə alarsa? Deyir, 400 dirhəm. Deyir, 400-i mən dinam. Şeyin puludur, fitəmin puludur. Deyir, elə fitəmə pul verirəm, özün qiyməti yoxdur. Deyir, bəs sən, deyir, məni bir ağlım var, bir hikmətin, bir də təqvam. Sudadır mənəndir, buradadır mənəndir, cöldədir mənəndir. Yəni, insan elə bir şey öyrənməlidir ki, hara geçsəm oynan olsun. Paltardır, ən dəyərli paltarı haradasa soyuna bilərsin. Hansı bir yemeği haradasa yemsən, baxalı bir yemeği yemsən, onu da bilərsin. Çünkü tam zövqə gedə bilər. Amma oxuduğun kitablar, aldığın kitablar, ömrü boyu səninlə dostdur. Mən qarşıza qoyun ki, ayda məsələn 30 manat andırma kitabı pulu xərcləyəcəm. Çünki ona yemeği kimi baxsan, o səni adam elə çömür olacaq. Yox, elə məsələn, o kitabda, mən filan şey oxumuşam. Onu da olmayacaq. Təşəkkür edirəm. Təşəkkür edirəm. Təşəkkür edirəm. Tamam.